Hörmətli aksiya iştirakçıları, hörmətli xanımlar və cənablar, bildiyiniz kimi bugünkü aksiyamız Azərbaycanın ən dilbər günşələrindən olan Şuşanın işğalının 21-ci il dönümü münasibəti ilə biz toplaşmışıq bugün və bilirik ki, ötən ildən başlayaraq, yəni Şuşanın işğalının 20-ci il dönümündən başlayaraq Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurası Şuşaya Azadlıq adlı kampaniyaya start verib və bugünkü tədbirimiz, bugünkü aksiyamızda məhz Dövlət Dəstəyi Şurasının dəstəyi ilə Qeyri-hökumət Təşkilatların Əməkdaşlıq Alyansının təşkilatçılığı və digər koalisiyaların, burada Milli QT Forumundan, Qarabağ koalisiyasından və digər qeyri-hökumət təşkilatlarından qoşulublar. Kütləvi informasiya vasitələri var, millət vəkillərimiz burada iştirak edir. Dəstəyi ilə keçirilən bir aksiyadır və aksiya Şuşaya Azadlıq kampaniyası çərçivəsində məhz bu kampaniyaya dəstək məqsədi ilə keçirilir və mən düşünürəm ki, bundan sonra bizim bütün qeyri-hökumət təşkilatları da bu demək kampaniyada iştirak edəcəkdir. Burada demək Şuşa rayon icra hakimiyyətinin nümayəndələri, qeyri-hökumət təşkilatlarının rəhbərləri iştirak edir və bugünkü bizim toplantımızda iştirak edir Azərbaycan Respublikasının Prezidenti yanında Qeyri-hökumət Təşkilatlarına Dövlət Dəstəyi Şurasının sədri hörmətli millət vəkili Azay müəllim Quliyev, millət vəkili Məlahət xanım bugünkü bizim toplantıya qatılıb, eyni zamanda millət vəkillərindən Sevinç xanım, hörmətli millət vəkili Çingiz müəllim Qənizadə iştirak edir və eyni zamanda millət vəkili Sədaqət xanım iştirak edir. Şuşa rayon icra hakimiyyəti başçısının mavini Vüsalə xanım burada iştirak edir. Onlar da yəqin ki, öz fikirlərini bildirəcəklər. Və buna görə də mən düşünürəm ki, bizim Şuşa ilə bağlı deyəsi sözümüz çoxdur. Və mən istərdim ki, qısaca Yadigar müəllim də öz fikirlərini bildirsin və bundan sonra biz davam etdirək. Təşəkkür edirəm. Bugün Şuşanın işğalından 20 il keçir. Bu ilə bağlı çoxlu tədbirlər var. Amma biz düşünürük ki, Şuşa ilə bağlı ötən ildən başlayan Şuşaya Azadlıq kampaniyasını bu il davam etdirmək lazımdır, bunu gücləndirmək lazımdır. Qeyri-hökumət təşkilatları, vətəndaş cəmiyyəti buna öz ciddi dəstəyini verməlidir. Mən bir misalı deyim, bu yaxın illərdə Xocalıya Ədalət kampaniyası Leyla xanım Əliyeva tərəfindən irəli sürülmüşdür və bu çox uğurlu nəticə əldə elədi. Biz bu illər ərzində bir çox ölkələrin parlamentlərində Xocalı soy qömrə bağlı haqq ədaləti bərpa eləyən qərarlar qəbul olundu. Və biz o niyyətdəyik ki, inşallah Şuşaya Azadlıq kampaniyası da o yaxın zamanlar, yaxın illərdə öz məntiqi nəticəsinə çatacaq. Biz Şuşanı azad edib Şuşa qayıdacağıq. Mən bu qədər və yəqin ki, indi əsas çıxış nitqi ilə, açıq nitqi ilə Qeyri-hökumət Təşkilatları Dəstəyi Şurasının sədri hörmətli millət vəkili Azay müəllim açıq nitqi ilə çıxış eləsin, sonra buraya çıxışlara başlayalım. Buyurun. Təşəkkür edirəm. Əziz dostlar, hörmət həmkarlar, dəyərli meydanlarımız. Bugün biz büyük bir hüzünlə və büyük bir ürək yanısıyla bizim dilbə köşəmiz olan, Azərbaycan mədəniyyətinin beşiyi olan, Dağlıq Qarabağımızın göz bəbəyi olan Şuşanın işğalı günü qeydindir. Çox təəssüflər olsun ki, bizim təqvimə baxanda elə bir ay yoxdur ki, orada hər hansı bir hüzünlü günü qeyd olunması, görsənməsi, belə bir günü biz necə deyənlər ətrafda toplaşmayacaq. Amma Şuşa bizim üçün doğrudan da dəyərli bir şəhərdir. Biz keçən ildən başlayaraq, Prezident yanında verdiyi Dövlət Dəstəyi Şurası olaraq belə bir qərara gəldik ki, Şuşaya Azadlıq beynəlxalq kampaniyasına başlayaq. Və bu kampaniyanın əsas iki məqsədi var. Birinci məqsəd odur ki, bütün dünya ictimaiyyəti, ayrı-ayrı ölkələr, bizim həmkarlarımız, yaşlılar, gənclər, tələbələr, şagirdlər, ümumiyyətlə, insanlıq dünyada məlum olsun onlara ki, belə bir şəhər var, Azərbaycan belə bir
necə də vazgeçilməz bir bölgəsi var və bu şəhər 21 ildir ki, düşmən tapdağındadır. Söhbət o şəhərdən gelir ki, o Azərbaycana, dünyaya, ümumiyyətlə dünya mədəniyyətində çox böyük dahi şəxsiyyətlər yetişdiribdir. Söhbət o şəhərdən gelir ki, bunu bütün sənət sevərlər, bütün musiqi sevərlər, bütün mədəniyyət xadimləri Qafqazın konservatoriyası adlanır. Söhbət o şəhərdən gelir ki, doğrudan da həmin şəhər qeyd etdiyim kimi dünya mədəniyyətinə öz incilərini bəxş edibdir. Ona görə də bizim bu kampaniyaya başlamağımız və ümumiyyətlə ictimaiyyəti bu istiqamətə kökləməyə cəhd etməyimizin əsas səbəbi budur ki, Şuşanın adi bir şəhər olmadığını və Şuşanın dünya tarixində bölgədə hansı rola malik olduğunu bir daha bütün insanlara, bütün tərəqqipərvər bəşəriyyətə çatdıra bilər. İkinci səbəb isə ondan ibarətdir ki, bugün biz hamımız gözə bilirik ki, Şuşanın azad olması Pitorluqdə Dağlıq Qarabağın azad olması deməkdir. Bugün çox gözə bilirik ki, Dağlıq Qarabağın və ətrafında olan 7 rayonun azad olunması məhz bilavəsində Şuşadan keçir. Təbii ki, bu məsələdə bizim əsas qarşımıza duran məqsəd odur ki, Ermənistanın və onu dəstəkləyən Ermənistan havadarlarının bu 20 ildə apardığı siyasəti bir daha ifşa etməyə çalışaq. Və bir daha biz göstərək ki, doğrudan da Qarabağa qayıtmaq, Şuşaya qayıtmaq, həm Şuşalıların, həm Qarabağların, həm də Pütörlükdə Azərbaycanlarının doğal haqqıdır, təbii haqqıdır. Heç kim bu haqqı ondan ala bilməz. Və bir daha biz bu təbliğatla, bu tədbirlə göstərək ki, Azərbaycanlılar doğma torpağını unutmayıbdır. Və unutmağı da düşünmür. Necə ki, bəzi erməni deməli, siyasətçiləri, ekspertləri və ayrı-ayrı Ermənistəni dəstəkləyən qüvvələrin qarşılarında belə bir məqsəd qoyublar ki, yavaş-yavaş Dağlıq Qarabağ bir qarılıb ki, unutduraq. Çünki yeni nəsil böyüyür, o nəsil artıq 20 ildir ki, Qarabağda yaşamır, Qarabağı, torpağını görmüyüb. Amma onlar mən sizə belə bir yanılırlar. Hər yetişən nəsil, hər doğulan uşaq mən sizə verirəm ki, Qarabağ eşqinə, Azərbaycan eşqinə yaşayır. Mən isə bilirəm ki, Azərbaycan məktəbləri, Azərbaycan ictimaiyyəti, Azərbaycan ailəsi, Azərbaycan valideyni bir anda olsun belə Dağlıq Qarabağı bizim işğal olmuş torpaqlarımızı unutdurmur. Və o baxımdan da mən çox məmnunam ki, bugünkü bu anın mərasimində bu qədər insan toplanıbdır. Və xüsusilə QYT Alliansı da mən təşəbbü edirəm ki, bu təşəbbüsə qoşulluqdur və biz də böyük məmnuniyyətlə bu təşəbbüsə dəstək vermişik. Və təsadüfi deyil ki, məhz bugünkü toplantı ayrı-ayrı konferans salonlarında deyil, ayrı-ayrı otellərin bağlı qapıları arxasında deyil, məhz belə bir açıq bir yerdə keçirdik. Burada əlbəttə bizim insanlarımız, vətəndaşlarımız alış-veriş üçün bura gəlirlər, amma mən heç şübhə etmirəm ki, hər burada keçən bir anda olsa ayaq saxlayır və bu toplantı ilə maraqlanır və söhbət nədən getdiyini bilir. Mən çox istərdim ki, hər bir vətəndaşımız bizim işğal altında olan torpaqları unutmasın. Hər bir vətəndaşımız bilsin ki, bizim ən müqəddəs amalımız və milli davamız məhz torpaqların geri qayıtmasıdır, bizim soydaşlarımızın öz doğma yurdlarına geri dönməsidir. Və heç kim də bir anda olsun belə, nə şübhə olsun, nə ümitsizlik yaransın ki, bu hal baş verməyəcək. Bəzən deyirlər ki, biz arzu edək torpaqlarımız geri qayıtsın, biz arzu edək bizim necə deyərlər, müqəddəs yerlərimizi girib çıxa bilək. Mən isə beləm ki, bu məsələlər arzu ilə həll olunmur. Arzu bəzən gerçəkliyə çevrilə də bilər, çevrilmədə bilər. Biz qarşımıza məqsəd qoymalıdır, amal qoymalıyıq, konkret planımız olmalıdır. Hər kəs öz üzərində düşünməlidir. Bu dövlətin məmuruna tutmuş adi vətəndaşına aiddir. İstər siyasi partiyası olsun, istər müxalifəti, istər iqtidarı, istər kütləvi informasiya vasitəsinin nümayəndəsi, istər qeyri hökumət təşkilatı. Hamı düşünməliyik ki, biz nə etməliyik, necə etməliyik ki, bu qarşımıza qoyduğumuz məqsədə mərama hər gün yaxınlaşaq. Ona görə də mən düşünürəm ki, bu cür tədbirlər yalnız və yalnız anma mərasimləri ətrafında, yaxud da həmin dövrə, tarixə, günə tarix edən, təsadüf edən günlərə keçirilməsin. Hər gün biz öz amalımızla, öz daha doğrusu həyatımızla, öz hərəkətimizlə, öz əməlimizlə hesab edirəm ki, bu günü yaxınlaşdırmalıyıq. Sonda isə mən düşünürəm ki, bizim burada qeyri hökumət təşkilatlarının təmsilçiləri var, mətbuat nümayəndələri var. Çox xahiş edirəm hər birinizdən bizim bu təşəbbüsə dəstək verəsiniz. Bu təşəbbüs təkcə Azərbaycanın və
TRT çerçevesinde kalmamalıdır. Bu teşebbüse biz ayrı ölçüde etmeliyiz, koşmalıyız. Ben geçen hafta Ankara'da Karadeniz İktisadi Emekçi Teşkilatları Forumu'nun, Beşik Teşkilatları'nın toplantısında işte ki dedi, bizim nümayende heyet oradaydı. Biz bu barada Türkiye mətbuatına etrafı məlumat verdik, onlardan yakın destek aldık. Ve düşünürüm ki, bu destek devam etmelidir. Ve bugün bana məlumat verdiler ki, artık London'da bir neçə tələbə, deməli, düşərgəsində bir neçə universitetdə daha doğrusu oxuyan tələbələr də bu aksiyaya dəstək veriblər və orada bir neçə ölkənin də adları var. Mən düşünürəm ki, bugündən başlayaraq hər bir kəs kimin əlində imkanı var, kimin adi bir e-mail yazmaq imkanı var, bəs bizim bu müraciətimizi bütün dünyaya çatdırsın. Sadəcə olaraq, yazdın ki, Şuşaya azadlıq tələb edir. Şuşaya azadlıq iki kəlmədən ibarət, bu, böyük bir məfhumun altına imza atsın. Ve bununla da öz vatandaş mövqeyini nümayiş etmiş olsun. Ben burada fürsətdən istifadə edib millət vəkillərinə, öz həmkarlarıma da təşəkkür etmək istəyirəm ki, məhz bugünkü gündə, bugünkü tədbirə təşrif buyurub da gəliblər və sizin şübhəniz olmasın ki, millət vəkilləri, milli məclis üzvləri bütün imkanlarda, bütün beynəlxalq toplantılardan istifadə edərək daim bu məsələni qaldırmışıq, qaldıracaq da bundan sonra və düşünürəm ki, bugünkü tədbirin də əsas mahiyyəti odur ki, biz bir daha bunu gündəmə daşıyaq, bir daha ictimaiyyətin diqqətini cəlb edək. Mən digər QYT qaynusalarında, xüsusən Milli QYT forumunda Qarabağdan bağlı fəaliyyət göstərən qurumları da bu işdə fəaliyyət iştirak etməyə çağırıram. Bir daha tədbirin təşkilatçılarından Rufiz Qonaqova və bizim Yadıcı Məhəmmədliyə və digər koalisiyanın üzvlərindən dərin minnətdarlığımı bildirirəm və sonda onu da bildirmək istəyirəm ki, məhz həmin koalisiyanın bilavəsdə iştirakı ilə ayrıcə bir Facebook-da səhifə də yaranıbdır. Qarabağa azadlıq, Şuşaya azadlıq səhifəsi yaranıbdır. Mən düşünürəm ki, bu səhifədən də biz hamımız faydalana bilərik və öz, necə deyərlər, həmrəliyimizi məhz virtual aləmdə də nümayiş etdirməliyik. Bir daha hamınıza uğurlar və sizin hamınıza təşəkkür edirəm ki, bugünkü tədbirə təşrif buyurmuşsunuz, gəlmişsiniz. Sağ olun. Çox sağ olun Azay müəllim, mənə belə gəlir ki, kifayət qədər Azay müəllim burada bu işin ətraflı şəkildə bu kampaniya haqqında geniş danışdı və üzərimizə düşən bütün məsuliyyəti və vəzifələri də bizə bildirdi. Mənə belə gəlir ki, bütün qeyri-hökumət təşkilatları bundan sonraki fəaliyyətində də məhz bu fikirləri nəzərdə tutacaqlar və önəmli bir fikir kimi öz fəaliyyətimizdə bunu tətbiq edəcəyik. Mən istəyirəm ki, burada digər millət vəkillərimizə də və Şuşa rayon icra hakimiyyətində də bizim digər sözsüz həmkarlarımız var, qeyri-hökumət təşkilatlarının rəhbərlərinə də söz veriləcək. Növbəti çıxışçı Məlahət xanım İbrahim qızı, millət vəkili. Əziz tədbir iştirakçıları, bugün dünya elə bir vəziyyətdə də artıq dünya siyasətçiləri eşitmək istəmir. Siyasətçilər danışanda çox vaxt iclas toplantı zallarında qulaqlarda tutmaq istəyirlər və nəzər alsaq ki, bugün Azərbaycanda Qarabağ konfliktlə bağlı dünyada çox ciddi Azərbaycana qarşı ikili standartlar var və siz indi bizim Azərbaycanın siyasətçilərinin, Azərbaycan rəsmilərinin Qarabağla bağlı, Azərbaycanın üzləşdiyi ədalətsiz bu işğalla bağlı xaricdə və beynəlxalq tədbirlərdə çıxışında nə qədər çətinliklər çəkdiyini bilərsiniz, təsəvvürünüzə gətirə bilirsiniz. Və bu mənada bugün sizin mədəniyyətin dili ilə, rəsimlərin dili ilə, sözün dili ilə, musiqinin dili ilə, ekologiyanın, təbiətin dili ilə Şuşaya azadlıq aksiyasının kampaniyasını keçirməyiniz çox yüksək qiymətləndirilməlidir. Siz bilirsiniz ki, yəni bu bizim xalqımızın Şuşa bir sərvətidir. Şuşa Azərbaycanın demək olar ki, inci bir rayondur. Bugün biz hər birimiz baxmayaraq ki, biz sabah 9 may qələbə günü keçirdəcəyik, onun da ulu öndərimizin 90 illik yubileyini keçirdəcəyik. Amma bugün elə bir Azərbaycanı tapılmaz ki, onun ürəyində bir ürək ağrısı hiss eləməsin. Çünki Şuşanın alınması Azərbaycanda hər bir insanda bir şok effekti verən gün. Mən heç vaxt yadımdan çıxartmayacağım 1992-ci ildə 7-sindən 8-də keçən gecə olan hadisələri. Və bu mənada sizin, bizim Azərbaycanın QHT Alyansının rəsimlərin dili ilə, mədəniyyətin, sənətin dili ilə belə tədbirlərin Şuşaya azadlıq kampaniyası keçirməsi çox yüksək qiymətləndirilməlidir. Və mən hesab edirəm ki, Şuşada olan, siz bu QHT Alyansı Şuşada olan nadir təbiətin
canlılardan olan Şuşanın quşlarınla bağlı ayrı bir xüsusi bir tədbirlər keçirdəcəksiniz. Şuşanın dünyada yeganə olan xarı bülbül çiçəyinlə bağlı bir ayrı bir layihə həyata keçirdəcəksiniz. Hamınız bilirsiniz ki, Azərbaycan dünyada Qarabağın hələ vaxtı ilə Azərbaycanın tərkibində olan vaxtları xarı bülbül dünyanın bütün ellərini gəzirdi və hər kəs də heyrət edirdi ki, belə bir Azərbaycanda xarı bülbül adında çiçək var. Və bu çiçək də siz bilirsiniz ki, botanika aləmində qızıl hərflərlə, qızıl səhviyə düşən bir çiçəkdir. Əminəm ki, Qarabağın, eləcə də Şuşanın bütün mədəniyyət abidələri bir kataloq şəkildə layihələrdə öz əksini tapacaq. Şuşada olan heyvanat aləminin xüsusi layihələri olacaqdır. Şuşada olan istedadlı bizim o Qarabağ bülbülləri ayrıca bir layihə formasında iştirak edəcək. Çünki bugün dünya mədəniyyətin dilini daha çox eşidir. Bugün dünya insanını dil birləşdirmir. Bugün dünya insanını mədəniyyət, musiqi, sənət birləşdirir. Necə ki, bizim möhtərəm birinci xanımız Mehriban Əliyeva dünyanı artıq muğamla danışdırmağa, muğam dilində danışmağa, başa düşməyə, necə deyilə, başa düşən layihələr həyata keçirilibdir. Və mən sözsüz ki, əminəm ki, və inanırıq biz, bu bizim inancımızdır və biz buna qətiyyətli, bu inanımızda da qətiyyətliyik, güvənliyik. Biz Qarabağımıza qayıdacaq, biz Şuşamıza qayıdacaq, çünki bu bizim ayrılmaz bir parçamızdır. Bugün hər kəs Şuşalıdır. Əziz tədbir iştirakçıları, mən çox danışmaq istəmirəm. Çox sağ olun. Çox sağ olun, Məlahət xanım. Mən düşünürəm ki, digər millət vəkilləri də əgər fikir bildirmək istəyirlərsə, bildirə bilərlər. Sədaqət xanım, Sevinç xanım. Buyurun. Çox sağ olun, hörmətli müəllim, mənə söz verdiyinizə görə. Əziz toplantı iştirakçıları, bugün bizim üçün çox üzünlü bir gündür. Lakin bu demək deyil ki, bugün bizim üçün üzünlü gündür. Bizim üçün Qarabağ adı çəkiləndə hər an üzünlü gün olur. Bu dərdimiz hələ sağalmayıb. Biz onun sağaltmaq üçün vuruşuruq, çalışırıq. Dövlət başçımız, birinci xanımız əlindən gələni eləyir. Bütün diplomatik dairələr bu işlə məşğuldur. Lakin bir xalq olaraq biz səsimizi hamımız qaldırmalıyıq. Necə ki, Xocalıya ədalət kampaniyası, gəncədə bütün Qarabağa, Şuşaya ədalət kampaniyası meydan açmalıdır. Mən buradan gənclərimizə səslənirəm. Həqiqətən ki, qeydiyyə nümayəndələri, diplomatlar, millətvəkilləri bu işlə məşğuldur. Amma burada mən 21 il bundan öncə dünyaya gəncliyi özümü tuturam. Əziz gənclər, siz o zaman nə baş verdiyini siz görməmisiniz. Mən istəyərdim ki, tariximizi dərindən öyrənəsiniz və bir biləsiniz ki, 21 il bundan öncə hər gün, hər an biz dəhşətli hadisələrlə gözləyirdik. Hər il yürəyimizdən bir parça qopurdu. Bir gün Qarabağ, bir gün Şuşa, bir gün Laçın, bir gün Malıbəyli, bir gün Xocalı. İnanın, siz o dəhşətləri yaşamamışsınız. Biz bunu sizə hiç arzu etməzdik də. Lakin tariximizi dərindən öyrənin və haqq səsinizi qaldırın. Gənclik çox böyük qüvvədir. Siz gənclər çox işlər görə bilərsiniz. İnternet səhifələrində, Facebook şəbəkələrində çox işlər görə bilərsiniz. Səsinizi qaldırın və bütün dünyaya bəyan edin ki, Qarabağ Azərbaycandır. Biz etdiyimizi siz dedin, siz bizdən daha da güclüsünüz. Və inanıram ki, zaman gələcək, siz bunun bəhrəsini görəcəksiniz. Çox sağ olun, diqqətlə gəlin, təşəkkür edin. Sevinç xanım, fikirlərini bəlirsin. Təşəkkür edirəm. Fikirlər səsləndi. İstər Azay müəllim, istər Malayət xanım, istər Sədaqət xanım. Bu da çox maraqlı çıxışlar etdilər və fikirlərini səsləndirdilər. Şuşasız Qarabağ, Qarabağsız Azərbaycan. Bunu heç vaxt təsəvvür edə bilmərik. Və burada tək diplomatlar, dövlət qurumları yox, vətəndaş institutları fəal olmalıdır. Və bu cəhətdən və bugünkü tədbirin təşkilatçılarının işini yüksək dəyərləndirərək bu aksiya fəal olaraq qoşulmalı bütün vətəndaş cəmiyyət üzvlərində üst tutaraq səsləndirirəm və bir millət vəkili kimi olaraq həm də bu vətəndaş cəmiyyətinin bir üzvü olaraq bu aksiyanı yüksək səviyyədə göstərirəm. Sağ olun. Çox sağ olun Sevinç xanım. İndi millət vəkilimiz Çingiz müəllim. Təşəkkür edirəm. Hörmətli tədbir iştirakçıları, mənə elə gəlir ki, burada nə qədər çıxış eləsək, ifadə elədiyimiz fikirlərin hamısı həm də sizin dinləyicilərin təbii ki, ürəyindən keçən hisslərin sözlərdir. Və ona görə çox geniş çıxış etmək istəmir. Mən bir Qarabağı burada qeyd olunduğu kimi Şuşası təsəvvür etmək mümkün deyil. Mən Qarabağı çox qiymətli, ümumilikdə Qarabağı çox qiymətli bir üzvüyə bənzətsəm, Şuşanı onun çox qiymətli qaşı kimi
qiymətləndirə bilərəm. Və əgər üzük başsızsa, təbii ki, o kifayət qədər istifadəsiz və yararsız olur. Ona görə mən belə səviyyədəm ki, Azər mənim dediyi kimi Qarabağın azadlığını məhz bir Şuşadan başlamalıyım. Və Şuşaya azadlıq şuarını bəlkə də Şuşanı azad edəcək şuarı kimi formalaşdırsaq, biraz da bizim əzmkarlığımızı, biraz da bizim mübarizliyimizi artırmış olarız. Mən bu tədbirin həm təşkilatçılarına, həm bura gələn insanların hamısına təşəkkür edirəm. Ona görə ki, bu vətəndaşlıq mövqeyidir, bu vətənpərvərlik nümunəsidir. Bir daha hamıza təşəkkür edirəm və inşallah Şuşadan görüşənə qədər. Allah bunu tezliklə reallaşdırsın və biz də əlimizdən gələn hər bir şey, istər məktəbdə, istər mağazada, istər siyasi kürsülərdə əlimizdən gələn hər bir şey etməliyik ki, vətən və xalq qarşısında azadlıq olsa borcumuzu yerinə yetirmiş olalım. Sağ olun. Çox sağ olun Cengiz müəllim. İndi isə söz verilir Şuşa rayon icra hakimiyyətinin icra başçısının müavini Müsahilə xanıma. Təşəkkür edirəm. Azərbaycan Respublikası Dağlıq Qarabağ bölgəsi Azərbaycanlı icması Şuşa rayon icra hakimiyyəti adından qeyri-hökumət təşkilatlarının əməkdaşlıq alyansının bütün təşkilatçılarına bu kampaniya üçün təşəkkür edirik. Məhz 8 may günü kampaniyanın təşkil edilməsinin çox böyük mühüm əhəmiyyəti var. 21 ildir ki, Şuşa işğal altındadır. 21 ildir ki, əsarətdədir. 21 ildir ki, onun mədəniyyəti, bütün abidələri, mənəviyyatı, bütünlüklə olan, o əsirlikdə olan hər bir torpağı, daşı, havası, suyu, hamısı darmadağındır, əsarət altındadır. Məhz bugün hamının, hər kəsin gəncdən, böyükdən, yaşlıdan asılı olmayaraq hər kəsin diqqətini bugünə çevirmək, bu istiqamətdə bugünkü işğalın çox böyük faciəsini, darmadağın olan bir məmləkətin, gözəl bir şəhərin bir daha hamıya xatırlatmaq çox mühüm bir tədbirdir. Şuşa işğal olunub. O işğal nəticəsində 195 nəfər sakinini itirib, 165 nəfər insanı əlil olub, 58 nəfərə yaxın insan hələ də itkindir, onlar haqqında məlumat yoxdur. Və bütün bu itki ölümlərin içərisində ən böyüyü odur ki, Azərbaycanın başdaşı, Azərbaycanın mədəniyyət mərkəzi, Azərbaycanın gözəlliklər məskəni olan çox belə iqlimi ilə, görkəmli şəxsiyyətləri ilə, tarixi ilə, qədimliyi ilə həmişə Azərbaycan tarixində mühüm bir yer tutan Şuşa bugün əsirlikdədir. Ancaq bugün bu kampaniyada gözəl bir ad qoyulubdur. Şuşa musiqi beşiyidir. Bu adın qoyulmasının da bir mənası var. Azərbaycanın doğrudan da mədəniyyətinə görkəmli şəxsiyyətlər bəxş edən Şuşa, mədəniyyətin çox yayılan, dili olmayan, səsi ilə bütün dilləri başa düşməyən insanlarda ünsiyyət yaradan bir musiqi dilinin yaradıcısıdır. Və Azərbaycan bütün şərqlə qərbdə Zaqafqaziyada musiqinin konservatoriyası adlanır. Və bu musiqi beşiyi adlandırmaqda bir o deməkdir ki, onun laylalarında Üzeyir nəfəsi var. O laylalarda Cabbar Qaryağdıoğlunun, Xan Şunskinin, Rəşid Beykudovun, Bülbülün böyük nəfəsi var. Və bu səsi eşidənlər, bu musiqi mahnıları eşidənlər hər kəsin o qulağında bir daha səslənir ki, bu insanların vətəni Şuşadır. Şuşa bütün Azərbaycanlıların vətənidir. Şuşa Azərbaycanı sevən, Azərbaycançılıq ideyaları ilə yaşayan, dövlətinə hörmət edən, dövlətini sevən hər kəsin vətənidir. Bugün Şuşa hamının vətənidir. Əgər bugün biz Şuşana hamımızın vətəni deməsək, biz Şuşaya gedən yollara çox uzaq məsafə olar. O yolları qısaltmaq üçün hamımız o vətənin gərəkliyini bilməliyik, o gərəkli yollara getmək üçün də hər cür kampaniyadan, hər cür tədbirdən, hər cür təbliğatlardan istifadə etməliyik ki, mənfur düşmənlərimiz bir daha bilsinlər ki, Azərbaycanın qədim şəhəri Şuşa Azərbaycan şəhəridir, qədim şəhərdir, xanlıq şəhəridir, tarixi şəhərdir, Pənah xanın miras qoyduğu, o nöqtəsini qoyduğu əsl Azərbaycan şəhəridir. Bu tədbiri keçirdiyiniz üçün və bura gəldiyiniz üçün hamınıza öz ziyalılarımız adından, şəhər sakinləri adından təşəkkürümü bildirirəm.
Çok sağ olun, çok sağ olun. Ben istedim ki, indi bizim qeyri-hökumət təşkilatlarının burada rəhbərləri, koalisiya rəhbərləri var. Bunlar da öz fikirlərini bildirsinlər. Qarabağ koalisiyasının rəhbəri Vüqar Qaydırov. Təşəkkür edirəm, hörmətli Azay müəllim, hörmətli millət vəkilləri, QT Alyansının rəhbərləri, nümayəndələri. Təbii ki, Şuşa haqqında danışanda bəlkə də ən ağrılı, ağrılı hisslərin ən böyüyünü yaşayanlardan biri də mənim. Çünki Şuşa işğal olunan zaman mən də bir uşaq idim, yeni yetmə idim bu vaxtdan. Şuşaya yaxın kəndlərdən, Laçının Şuşaya yaxın kəndlərindən birində yaşayırdım. Və təbii ki, o hissləri təkrar-təkrar demək olar ki, biz hər gün yaşayırıq. Bu gün Salih xanım da dedi, Şuşa Azərbaycanın musiqi beşiyidir. Bunu tarix boyu bizim bütün insanlarımız, bütün ziyalılarımız, orada olan hər bir insan doğrudan da bunu çox gözəldir. Amma çox təəssüflər olsun ki, Şuşa beşiyində güllələnmiş mədəniyyət bir abidəsi kimi bugün bizim gözümüzün qarşısındadır, bizim yaddaşlarımızda. Bugün biz burada iştirak edən hər bir insan, hər bir vətəndaş Azərbaycanda ikili standartlar yeridən beynəlxalq təşkilatları təbii ki, qınamaqla yox, onlara qarşı ən kəskin mövqeyimizlə, iradımızla, fəaliyyətimizlə öz münasibətimizi bildirməliyik. Bugün mən arzu edərdim ki, bizim hər bir gəncimiz buradan çıxanda müxtəlif tədbirlərdə iştirak edib, bu tədbirləri tərk edən zaman o ruhdan olmalıdırlar ki, həm əlinə silah alıb səngərə getmək, bugün o mümkün deyilsə, hər bir gənc öz kompüterinin notbukunun arxasına keçib Azərbaycan həqiqətlərini, Qarabağ həqiqətlərini dünya ictimaiyyətinə çatdırmaq uğrunda mübarizə aparmalıdır. Bugün artıq mübarizənin bu mərhələsi. Mübarizənin döyüş mərhələsində təbii ki, Azərbaycan gənci Ali Başkomandanın əmri ilə bütün o vətənpərvər missiyasını həyata keçirəcək, öz doğma torpaqlarımızda düşmən tapdağından azad edəcək. Bugün xalqımıza, dövlətimizə qarşı olan təxribatlara qarşı hər bir vətəndaş, hər bir gənc sinə gərməlidir. Bu yaxınlarda Fransanın, Kiprin, Yunan Kiprinin parlamentarları, Avropa Birliyində üzv olan parlamentarları Azərbaycan icazəsi olmadan Qarabağa gəldi. Müxtəlif bu cür təxribatçı addımlar atırlar. Ona görə bizim gəncliyimiz, bizim ziyalılarımız mütəmadi olaraq ideoloji təbliğatı o qədər yüksək səviyyədə aparmalıdırlar ki, yəni aparmalıyıq ki, sözün əsil mənasında biz bu sahədə də nəticə əldə edib bilək. Xocaliyyə ədalət kampaniyası çərçivəsində artıq görürsünüz, Xocalı soyqırımı artıq bir çox dövlətlər, bir çox Amerikanın ştatları artıq soyqırım kimi tanınmağa başlayıblar. Biz əgər mükəmməl formada bu aksiyaları davam etdirə biləriksə, Şuşaya ədalət aksiyasında bu səviyyədə apara biləriksə, biz Şuşanın işğalını da, digər rayonlarımızın işğalını da dünya ictimaiyyətinin diqqətinə çatdıra bilərik və Azərbaycanın haqq səsinin nəhayət qələbə çalmasına şahid ola bilərik. Bir daha sizin hamıza təşəkkür edirəm və arzu yoxdur bizim qarşımızda Azay müəllim dediyi kimi ən böyük məqsəd, ən böyük amal olmalıdır ki, biz belə gözəl tədbirləri yaddaşlarının silinməmək üçün doğmuş Şuşamızda, Qarabağımızda qeyd edirik. Sağ olun. Çox sağ olun. Burada biz hörmətli artist Naiba xanım vardı. Burada Naiba xanım, buyurun. Çox sağ olun ki, mənə də söz verdiniz. Mən də bir incəsənət xadimi kimi, yəni bu dövləti, milləti sevən bir aktrisa kimi, bir ana kimi. Doğrudan da, ümumiyyətlə, bu dərd böyük bir dərddir. Çox ağrılı bir dərddir. Baxmayaraq ki, bizim dövlətimiz bu qədər inkişaf edir. Bütün dünyada artıq səs salır öz iqtisadiyyatından, öz siyasətindən. Amma təbii ki, Şuşa, ümumiyyətlə bütün Qarabağ bizim ağrımızdır, bizim yaramızdır. Mən inanıram ki, yəni bu yaxın gələcəkdə mütləq olacaq. Çünki belə bir inkişafda, belə bir dövlətimizin belə bir inkişaf yolunda başqa cürlə ola bilməz. Çünki iqtisadiyyatı güclü olan bir dövlət hər zaman hər kəsi qarşısında boyun əyməyə məcbur eləyəcək. Mən buna inanıram. Ona görə də mən
bütün xalqımıza deyirəm ki, ayağa qalxaq. Gənclərimiz bizim, çox gözəl gənclərimiz var. Doğrudan da onlar vətən məhəbbəti ilə ürəkləri yanan gənclərimizdir və mən ümid edirəm ki, rezil edib olacaq inşallah. Çox sağ olun, minnətdarım. Çox sağ olun. Mənə belə gəlir ki, bizim burada rəsim sərgisi də var. Rəsim sərgisi ilə də demək tanış olmaq, tanış olanlar var. Mən müharibə veteraniyam. Qada bitən bir qızın ailəm. Sən nəyə gəlsin, mən istəməm. Gəl. Ey aziz Şuşalı, vaxtıyla Məhəmməd Qalca gəlib Şuşada at oynadırlar. Yəndəki keçdi pəncəmizə gözəl Qarabağ, öksün qılıncımı hər qaya hər dağ. Onun qarşısına qəhrəman Eldar çıxdı, Qalcanın da kürəyini vurduyarı ona qalib oldu. Heç vaxt ruhdan düşməyin, mən də Qarabağ müharibəsindən yaralı bir insanım. Heç bir ruhdan düşməsin. Ancaq bizə lazımdır vəhdət, birlik. Təşkilə cəmaat yox. Bütün 42 milyonluq Azərbaycanlı Qarabağı almalıdır onların yanında. Şuşalılar tək deyil. İndi şuşalar burada danışırlar. Deyirlər bəlkə şuşalılar tək deyil. Yox. Bismillahirrahmanirrahim. İnna lillahi ileyhi raciun. Bir gün bizden gidip bir gün de bize kaydacak Şuşa. Biz Şuşa'nı hiç kime vermeyiz. Yaşasın Şuşa halkı. Yaşasın Azerbaycan halkı. Yaşasın Azerbaycan vatanperverleri. Çok sağ olun, sağ olun. Bununla da bizim tedbirimizin resmi sesi başa çatır ve biz indi yəqin ki, bu Şuşa ilə bağlı rəsm məsələləri ilə danış olacaq. Allah korusun. Allah sağ olun. Bu da hamısı Şuşa'ya çekip, o da bu yakında Genç İdman Nazirliğine mükafat aldı, sergide iştirak edildi. Şuşanın çıxalı günüdür, Şuşanın azad olunması ilə bağlı hər birimiz öz əməlimizlə bu işə xidmət eləməliyik. Azərbaycan Respublikasının prezidenti prezident olaraq görüşdü görür, Ali Baş Komandanı olaraq ordu quruculuğunda biz kifayət qədər uğurlu layihələrə imza atmışıq. Eyni zamanda bugün dünya ictimaiyyətində diqqətini cəlb etməliyik ki, bugün bizim Azərbaycanımızı gözləməyə olan Şuşa işğalları. Şuşa Azadlıq Beynəlxalq Kampaniyası təkcə Azərbaycanda deyil, Azərbaycan hüquqlarının kənarında da hər kəsin qulağına gəlib çatmalıdır. Hər bir dünyanın, necə deyərlər, vətəndaşı, sakini, hər bir ölkənin vətəndaşı bilmələrdir ki, Azərbaycanın bu kimi çox möhkəm, çox nüfuzlu dünya ictimaiyyətinə, dünya beynəlxalq mədəniyyətinə, ümumiyyətlə, dünya sivilizasiyasına çox böyük böhrələr vermiş bir şəhər 21 ildir ki, erməni işğal altındadır. Ona görə də mən bugünkü tədbiri çox yüksək qiymətləndirirəm. Bilirsiniz ki, hələ bir il bundan qabaq bizim prezident yanında getirilən Dövlət Dəstək Şurası Şuşaya Azadlıq Beynəlxalq Kampaniyasına start vermişdir. Və bugün də Qeyd Alyansı bu təşəbbüsə qoşuldu. Və bunu bir daha biz Azərbaycan ictimaiyyətinə, Azərbaycan gəncliyinə, Azərbaycan insanına çatdırmağa çalışdıq. Və inanıram ki, hər bir kəs əgər bu kampaniyaya qoşulsa, düşünürəm ki, bunun çox müsbət nəticələri olacaq. Artıq bir çox erməni dairələri, mən burada çıxışımda dedim, Qarabağı, Şuşanı unutdurmağa çalışırlar. Və
qalımla hər hansı bir beynəlxalq tədbirdə bu mövzuya toxunan zaman siz bu vaxtda danışmayın deyə irad bildirirlər, amma bunun tam əksinə olaraq Azərbaycan ictimaiyyəti, Azərbaycan dövləti, Azərbaycan qeyri hökumət təşkilatı bu işi davam etdirir və ermənilərin bu mənfi siyasətini ifşa edir. Bugünkü tədbirdə məhz bunu həll olunubdur və mən çox istərdim ki, bu cür tədbirlər yalnız və yalnız Şuşanın yaxud Ayrı-Ayrı rayonu işğalı günündə keçirilməsin. Biz hər gün Şuşanı biz cəhd edək, hər gün Qarabağı biz cəhd edək. Və hesab edirəm ki, əgər bu belə olarsa, biz hər gündə Qarabağımıza, Şuşanıza daha da yaxın olmuşlarıq. Mən müxtəlif informasiya vasitələrinə təşəkkür edirəm. Sizin hər bir cəhd edirəm, bildirəm ki, bu cür tədbirləri siz işıqlandırırsınız. Və sizdən də xarşım odur ki, bizə ictimai və siyasi və informasiya dəstəyi verməkdə davam edirik.